sure. Səfərin məsuliyyəti hazırlıqdan da görünürdü. Avtomobillərdə hər hansı bir nasazlığın olub-olmamasını yoxlamaq üçün iştirakçılar maşınları çətin keçilən yollarda manevrli hərəkətlərlə sürməklə sınaqdan çıxardılar. Bakı vaxtı ilə saat 9:30-u göstərir. Bu isə o deməkdir ki, artıq yola çıxmaq vaxtıdır. Avtoyürüş iştirakçıları da son missiyanı, qarşıya qoyan missiyanı sona çatdırmaq üçün tam hazırdır. Missiya isə Mingəçevir şəhərinə çatmaq və orada 2-ci Dünya Müharibəsi veteranları görüşməkdən ibarətdir. Necə deyərlər, yolçu yolunda gərək. Artıq 4-cü ildir ki, keçirilən bu yürüyüş bu ildə öz ənənəsinə sadiq qalaraq yoluna davam etdi. Yoldan ötənlərin avtomobil kərvanını səs-küylə salamlamaları iştirakçılarda əla əhval-ruhiyyə yaratdı. Sırada Ağsu dolayları idi. Dolaylara çatan kimi hamı bir nəfər kimi füsunkar gözəlliyi seyr etmək üçün maşınları saxladı. Uzun yol qət etdikdən sonra nəhayət ki, Rusiya-Azərbaycan dostluğu avtokarvanı Mingəçevir şəhərinə çatdı. Bununla da iyun 16-sında Sankt-Peterburq şəhərindən start götürən avtoyürüşə yekun vuruldu. Mingəçevir şəhərində avtoyürüş iştirakçılarını şəhər rəhbərliyi, veteranlar və sakinlər qarşıladı. Mingəçevirdə çox duyğulu anlar yaşandı. Çünki bu sadəcə bir avtomobil yürüyüşü deyildi. Bu həm də ötən əsrin nostalji hissini bircə yaşamaq demək idi. Mən çox şadam ki, 65 illiklə əlaqədar olaraq Rusiyadan bura, Peterburqdan bura gələn yoldaşlar bizi sahib gəliblər. İki millət arasında olan sədaqətləri möhkəmlətməkdən ötəri. Mən Mingəçevirdən anadan olmuşam. 30 il sonra bura gəlmişəm. Çox həyəcanlıyam. Buranı görmədiyim müddətdə çox dəyişib. İnsanları qəlbən sevinən gördüm. Mən Rostov-Dondanam. Bu dostluq səfərində insanların necə yaşamasını görmək mənim üçün maraqlıdır. Təbiətiniz və insanlarınız çox gözəldir. Ölkəniz çox xoşuma gəldi. Əvvəl fikirləşirdim ki, Azərbaycan çox uzaqdır. Tanımıram. Bəlkə getməyim. Amma buranı çox sevdim. Gördüklərimi hər yerdə danışacağam. Mən hazırda Sankt-Peterburq şəhərində yaşayıram. Mingəçevirdə sonuncu dəfə 33 il əvvəl olmuşam. Biz bundan əvvəl Bakıda olduq. Onu qeyd edim ki, Bakı həddən artıq gözəl şəhərdir. Bakıda aparılan işlər, inşa edilən tikililər, Bakının gecə işıqları məni heyrətləndirdi. Mingəçevirə gəldikdə isə onu deyim ki, bu şəhər də çox dəyişib, inkişaf edib, müasirləşib. Hazırda mən Moskvada yaşayıram, ancaq 1993-cü ilə də Mingəçevirdə yaşamışam. Bu yürüyüş haqqında ideya ortaya çıxanda qərarı aldım ki, bu işdə iştirak etməliyəm. Biz Bakının gözəlliyinə heyran olduq. Mingəçeviri görəndə isə sevincdən özümə gələ bilmədim. Axı bu şəhər mənim doğma şəhərimdir. Bütün bu işlər onu göstərir ki, ölkə rəhbərliyi düzgün siyasət gerçəkləşdirir. Bir sözlə sizin ölkədə gördüklərim məndə Moskvadan Azərbaycana qayıtmaq arzusunu oyatdı. Daha sonra hafta yürüyüşün iştirakçıları və şəhər veteranları Ulu Öndər Heydər Əliyevin adını daşıyan parka gələrək ümummilli liderin abidəsini ziyarət edib xatirəsinə etiramlarını bildirdilər. Rusiyada və dünyanın başqa ölkələrində yaşayan Mingəçevirlilər uzun illər ayrılandan sonra keçmiş günlərini qaytaran şəhərlə yaxından tanış olmaq üçün onun gəzməli görməli yerlərinə də baş çəkdilər. Sonra çimərliyə üst tutaraq orada lövhər salıb çadır qurdular. Amma bu son deyil. Qarşıda müxtəlif müsabiqələr keçiriləcək və qaliblərə Rusiyanın Azərbaycanlı Gənclər Birliyinin təsis etdiyi mükafatlar təqdim ediləcək. Bundan əlavə, Azərbaycanın turizm potensialı, zəngin mədəniyyəti, qədim tarixi milli adət-ənənələri ilə yaxından tanış olmaları üçün rayon və şəhərlərə ekskursiyalar təşkil ediləcək. Allahverdi Nadiroğlu, Müşfiq Əliyev, Əli Rzayev, Tural Məmmədov xəbərlər.